Bura nağılların gerçəkləşdiyi məkandır. Bura gələn hər kəs rəqsi, rəsmi, musiqini, bir sözlə sənətin bütün növlərini sevir. Burada insanlar öz istedadlarını aşkara çıxarırlar. Onu özün üçün kəşf etmək istəyərsənmi? Daxilinizdəki sənətçini kəşf edin. Salam, mən Rövşən Civişov, Qazax rayonunda dünyaya göz açmışam. Lap uşaqlıqdan musiqi ilə məşğulam və Qazax rayonunda bir nömrəli musiqi məktəbini bitirmişəm. 99-cu ildə Azərbaycan Dövlət Mədəniyyət Nazirliyinin Qazax rayonunda keçirdiyi bir tədbir oldu və mən o tədbirdə Könlüm quşu qana çalma, sənsiz bir an, Azərbaycan və bu mahnını ifa etdim və onların çox xoşuna gəldi. Mən 99-cu ildə Bakıya dəvət olundum təhsilimi davam etdirmək üçün. Respublika İncəsənət Gimnaziyasına daxil oldum. Gimnaziyada bizə çox böyük sənətkarlar dərs keçirdi və onların birinci tapşırığı o idi ki, bizlərə xalq musiqilərini, yəni Azərbaycan muğamlarını bilməlisiniz. İlk müəllimim olub Mirzə Babayev, sonra Tükəzban İsmailova, Elmira Rəhimova, Əlbəba Məmmədov, Mələk xanım Əyibova və İncəsənət Gimnaziyasında oxuyarkən mənim bir çox nailiyyətlərim də oldu. Günlərin bir günü bizim böyük sənətkarımız, SSR xalq artisti Zeynəb xanım Xanlarova mənim Azərbaycan maralı mahnımı eşitdi mənim ifamda və çox bəyəndi. Həmin vaxtdan Zeynəb xanım Xanlarova mənə həm maddi, həm mənəvi dəstək oldu. İncəsənət Universitetində mənim müəllimlərim, böyük sənətkarımız İslam Rzayev, gözəl bəstəkar Vaqif Qarazadə olubdu. İncəsənət Universitetini bitirdikdən sonra mən yenə də kariyerama davam etdim və Azərbaycan musiqisini beynəlxalq ölkələrdə təmsil etdim. Çox yüksək mükafatlarla vətənə döndüm. Bolqarıstanda 2012-ci ildə keçirilən Discovery müsabiqəsində 21 ölkə arasında ən talantlı, perspektivli, orijinal müğənni mükafatına layiq görüldüm. Hollandiyada eyni zamanda Azərbaycan musiqisini təbliğ etmişəm, birinci dərəcəli mükafat almışam. 2009-cu ildə bizim böyük sənətkarımız Flora Kərimova ilə, həm də mənim ustadım Flora xanımla gözəl duetlərimiz ərsəyə gəldi. Flora xanım vokalın sirlərini mənə öyrədirdi. 2011-ci ildə Avroviziya Azərbaycan milli seçim turlarında mən iştirak etdim və bəlli yerlərə qədər gəldim, çıxdım. Hal-hazırdakı arzularım Azərbaycan musiqilərini dünya arenasına çıxartmaqdır. Sizin üçün ilk ifa edəcəyim mahnı Dünya Hey Fırlanır adlanır. Dünya Hey Fırlanır mahnısı mənə çox uğur gətirdi, hətta qlobala düşdü. Dünya top listəsində ikinci yerə qədər gəldi, çıxdı. 200 milyon plus baxış sayı əldə etdi. Sözləri Bəxtiyar Vahabzadə, musiqisi Teymur Naməyə aid. Buyurun, siz də dinləyin. Keçməsin ələ, onun ətəyini tutan olmasın. Bu dünyadan alimlər də baş açmayır. Bu dünya hey fırlanır və də almayır. Sultanlara da dünya əfsus qalmayır. Bu dünya heç kimə, heç kəsə qalmayır. Bu dünyadan alimlər də baş açmayır. Bu dünya hey fırlanır.
əfsus qalmayıb. Bu dünya heç kimə, heç kəsə qalmayıb. Dünya fırlanır ki, biz də onun fırlanıb qalmayaq min bir felini. Dünya fırlanır ki, tapa bilməyək onun nə sonunu, nə əvvəlini. Bu dünyadan alimlər də baş açmayır. Bu dünya hey fırlanır və də almayır. Sultanlara da dünya əfsus qalmayır. Bu dünya heç kimə, heç kəsə qalmayır. Bu dünyadan alimlər də baş açmayır. Bu dünya hey fırlanır və də almayır. Sultanlara da dünya əfsus qalmayır. Bu dünya heç kimə, heç kəsə qalmayır. İndi isə sizin üçün şərab mahnısını ifa edəcəm. Söz musiqisi Miro'ya aid. Buyurun, dinləyin. Getmirsən sizliyin ətri üstümdən. Dözə bilmərəm dediğin çox şeyə özdüm mən. Qopdu fırtınalar ayrılıb, ya ölüm qalmışam aradda. Hardasansa gəl, çünki sevgimin başı bəlada. Mənim ürəyimin salmayan yarası, yuxuma xəyalıma gəlib gedir ara sıra. Apardı özülə bir ürəyimin yarısını, oturub sərxoş halda mən dərdimin hamısını. Danışaram hər şey gecəyə, mən alışaram sənsizliyə, yetməsə şərab, şərab. Göz yaşımı udaram, unudaram. Danışaram hər şey gecəyə, mən alışaram sənsizliyə, yetməsə şərab, şərab. Göz yaşımı udaram, unudaram. Sənsizliyin ətri üstünən. Dözə bilmərəm dediğin çox şeyə dözdüm mən. Qopdu fırtınalar ayrılıb, ya ölüm qalmışam aradda. Hardasansa gəl, çünki sevgimin başı bəlada. Mənim ürəyimin salmayan yarası, yuxuma xəyalıma gəlib gedir ara sıra. Apardı özülə bir ürəyimin yarısını, oturub sərxoş halda mən dərdimin hamısını. Danışaram hər şey gecəyə, mən alışaram sənsizliyə, yetməsə şərab, şərab. Göz yaşımı udaram, unudaram. Danışaram hər şey gecəyə, mən alışaram sənsizliyə, yetməsə şərab, şərab. Göz yaşımı udaram, unudaram.
Növbəti ifa edəcəyim mahnı Səni verənə şükür adlanır. Söz, musiqi Abbas İsmailova aid. Çox maraqlı bir mahnıdır. Dinləyin, Səni verənə şükür. Hal-hazırda ifa edəcəyim mahnının adı Paramparçadır. Söz, musiqi Mehriban Qüdrətliyə aiddir. Mehriban xanımın köhnə yazdığı musiqilərə qulaq astım. Mahnını eşidən kimi mahnıya vuruldum. Düşünək ki, hələ də
bu bir gaflet yuxusu. Qəlbimizdə yaşayır acı həsrət qorxusu. Bəlkə ələ verib yuxudan bir oyana, həsrətin tüstüsündə yanırıqsa bir yana. Amma mən səni çox sevərdim, amma mən sənin üçün ölərdim, amma mən düşünməzdim ki ayrıla bilərik. Amma mən səni çox sevərdim, amma mən sənin üçün ölərdim, amma mən düşünməzdim ki ayrıla bilərik. Sonda ifa edəcəyim mahnının adı Bəxt Ulduzumdur. Sözləri Esmeralda Hüseynovaya aiddir, musiqisi Cəmal Cana aid. Bəxt Ulduzum. Buyurun, dinləyin.
Əziz tamaşaçılar, bu günləri sizlərlə görüş çox xoş oldu və bu verişdə iştirakımdan çox məmnun oldum. Həqiqətən də çox zövqlü musiqilər səslənir. Akustik